Özümdə çaşdım qadın, özümdə çaşdım qadın, özümdə çaşdım qadın, özümdə çaşdım qadın. Heç yerə qaçmış. Sür düzmə yəni. Sən nə istən? Nə istən? Nə istən? Nə istən? Nə istən? Nə istən? Özünə maşını altına atırsan bura. Şən müəllim, nə olsun ki, mən rabitə texnikumu qurtarmışam, düz deyil? Mən bu beləsların bütün partizan yolları var ha. Hamısını əzbər bilirəm. Məndən qaçmaq istəyirsiniz? Mən pulumu verin, çıxım gedim. Hara qaçırsınız? Ay qılman doktor, biz səndən niyə qaçaq ki? Biz qaçmırıq. Prosta sən tualetdən biraz geç çıxdın. İndi Şən müəllim də dözmədi. Da dedi ki, tək başqa yerə. Qardaş, mən pulumu verin də, mən sizdən başqa nə istəyirəm? Özümü öldürüm mən burada, qanımı töküm sizin üstünüzdə, pulumu verin də. Sizə görə arvad məni öyə eşiyə buraxmır. Əsəb xəstəsi olmuşam, sizə qurban olun, bura bax. Gör, həkimlər mənə nə qədər əsəb dərmanı yazıb, hamısı firma dərmanları. Verirlər mənə, cüppulladırlar mənə, mən də cüppulladıram özümə. Deyirəm də, arvad mənə sən nə deyir? Ay çək məndən! Ay çək məndən! Ay çək məndən! Öldürür məni arvad. Ay qılma, kişi, bura gəl görüm. Əvvəla özünü bir balaca cilovla, hisslərini cilovla, ay sağ ol. Keçdi mi əsəbin? Yox. İkincisi də ki, biz şoşu ilə təzə bir biznesə başlamışıq. Bu iyi. Nə yaxşı. Buradan İrana xəstələr yolluyuruq, partiya. Bu, ay sağ ol. Oradan qəşəng gəlir yerimiz var bizim. Ona görə də 1-2 partiya adam yollayaq, çıxsın getsin. Ondan sonra səndən o 500 min söhbətini bağlayacaq ki. Yaxşı. Sizə qurban olum, İrana xəstə aparsan, məni də apardı, öldüm ki mən. Önləmi mən, aqsaqqal. Nətərdir? Hər dəfə çıxırsan, dilənçisən sən, verəcək də, pulumu verəcək, nə olmaz? Yolun adı kəsir, nədir? O demirəm, aqsaqqal, deyirəm, mən önləm, mənim dərdimə heç yerdə çarı yoxdur, bax. Bir həkimi var, həkim var, onun yanına gedirəm. Mənədir ki, problem səndə döyür, düzüşürəm, ki, o arvaddadır. O bir səkim deyir ki, arvadda deyir, problem səndədir. Qaynanam da mənə deyir ki, kül sənin başı var. Sən hara gedimsən ki, sənə virus tükür. Məndə virus var, axı, məndə səndə virus var. Nə qədər ki, eycahanlıqdır, mənə aparım bilməyəm. Gör, nə deyirəm, getsin, yazıqdır. Təxras praktika yığar, bir balaca öyrənər. İndi özün də malıcı eləyər. Bir dənə yerin yoxdur sənin. Yaxşı, ver xalatınız adını, göndər bu maşını, çıxaq gedək biz. Yaxşı, o adam gözləyir. Davay, tez ol. Gedirik, Gəncəvi, bunu gələn, mən pencəmi ver. Mən getdim yana müafiə. Salam oğlanam. Hara dəyir? Dırmala. Hop, hop, çal. Hop, hop, yavaş, yavaş. Ay, malades. Gəl, gəl, sənə qurban, gəl. Qızışır donub taşır meydan hər axşam üstü Şəhər qanıyır qarışır ay zan hər axşam üstü